5 nəfərə biliriz general rütbəsi verirlər 5 nəfərə. Qabil həqiqəti deyən adam. Görək bu 5 nəfərə ordunun yaranma gününə general rütbəsi veriblər. Bunlar kimlərdir? Elmir İbrahimov, daxili qoşunlardan gələn polis olmuş adama general verdilər. Daxili qoşunlardan polisdən gətirdi Zakir Həsənov general verdilər. Xeyr ola. Düzdür, pis adam deyil, amma xeyr ola. Səngərdə yatan oğlanlar general alanmayıb. Xeyr ola. Xeyr ola, Elnur Məmmədov kimi adam çığıra-çığıra tutduz, içəri saldınız. Xeyr ola, o general alanmadı. Elnurun atılan dırnağı bunların hamısından qiymətliydi. Xeyr ola. Deməli, inspeksiyada əvvəl müavini. Mənim ordumu kim yoxlayır? İnspeksiyada rəis müavini kimdir aya? Gör mənim ordumu polis yoxlayır aya. Aya Allahın işinə baxın. Ömrünü polisdə çürüdən. Xalqa dubinka vurmaqdan başqa bir şey bilməyə. Elmir İbrahimovu gətiriblər, qoyublar. İnspeksiyanın rəis müavini, yəni bütün ordunu bu yoxlamalıdır. Silahı, texnikanı, döyüşü, qabiliyyəti, qərarı. Bu heç nə bilmir axı. Bu daxili qoşundan gəlib axı. Aya mayası orduda tutulmalıdır ordunu yoxlamaq üçün. 17 yaşından, 16-15 yaşından orduda olan adamı o yoxlaya bilər, bu yolun yolçusu ola bilər. Sən 40 yaşından sonra daxili qoşundan gətirən adamın beyninə nə yer edə bildin? Onun beyni dolu daxil qəhbəlikdən. Nə yer edə bildin? O nə yoxlaya bilər? Buna general veriblər. İkinci, Arif Həsənov, Heydər Piriyevin və Nizam Osmanovun birbaşa necə deyim, soytarısıdır. Tulasıdır. General yox, o adama leytenant rütbəsi belə artıqdır. O adam ən yaxşı halda maxe işləyə bilərdi, gətirib general verdilər. Deməli, Elmi Təhqiqat İnstitutunun rəisi, aya buna bax, aya, Elmi Təhqiqat İnstitutunun rəisi, ordunun Elmi Təhqiqat İnstitutunun qammazına gətirdilər, rəhbər qoymuşdular, gətirdilər, general verdilər. Boy, boy, boy. Dəyərlə vətənilər, bu da Heydər Piriyevin, o şərəfsizin, Nizam Osmanovun, o şərəfsizlərin, ikisi də şərəfsiz daha. Bu da Yeraz klanının adamıdır, amma Yerazların yaxşılarından İraq bu şərəfsizlərin. Sonra üçüncü kime general verdiler? Bilal John Puzov. Bilal John Puzov. Bu da Enver Efendiyev'in adamıdır. Kimisi adam olmazsan pulunu vermezsen general almak için. Belli hamısı pullarını veriblər general olublar. Deməli birinci korpusda gələcək rəisidir ama haqq üçünə bu babat adamdır. Babat oğlandı bunu tərifləyirlər. Yaxşı zabitdir deyirlər. Deməli, dördüncü İslam Əmrullayev Nizamın ve Ənvərin adamıdır. Quru qoşunlarda artilleriyə reisidir. Piyanıskanın biridir. Bir piyanıskaya veriblər. İnan ki, ayıq vaxtı olmur bunun. Gəncənin icra başçısı Şükrənlidir. Buna general rütbəsi verib İlham Əliyev. Ayıq vaxtı olmur bu adam. Deməli, beşinci adamın da heç adını belə heç bir zabit tanımadı. Ümumiyyətcə, hərbiyə yad adamdır. Allah bilir hansısa 5-ci general verdiyi bəlkə də Paşa evlərinin o necə deyərlər? Paşa Holdingdən zaddan gəlmiş adamdır. Yəni neçə polkovnikə, neçə mayora, neçə soruşdum bu kimdir? Heç kim tanımır bunu. Heç kim ordu tanımır amma general veriblər. Allah Allah, daşıyacaq başı general. Demə